bir var ədəbiyyat, bir var yazı. Bu ikisini bir-birindən ayırmaq lazımdır. Hər yazı ədəbiyyat deyil, ancaq hər ədəbiyyat yazıdır. Və ədəbiyyatın yazıdan, məsələn, bir şizofreninin beyninin məhsullarını qələmə alar, bu da olacaq yazı. Ancaq bu ədəbiyyatdırmı? Mənə görə ədəbiyyatın böyük bir mesajı var. Mənə görə ədəbiyyat kütlənin düşüncəsini dəyişir. Ədəbiyyat inqilab eləmək gücünə malikdir. Ədəbiyyat bir cəmiyyətin taleyinin necə olmasında önəmli rol oynayır. Və belə bir ədəbiyyatı ərsəyə gətirən yazıcı aydındır ki, güclü psixoloq olmalıdır, sosioloq olmalıdır, filosof olmalıdır. Yəni, hər şeydən bunun anlayışı olmalıdır. Məxsusən də qələmi aldığı mövzuya bu hakim olmalıdır. Və bilməlidir ki, bu nə yazır? Bilməlidir ki, bu qələmi aldığı mövzu cəmiyyətdə necə təsirini qoyacaq? Buna görə, təbii ki, ilk olaraq özünü tanımalıdır. Özünü tanımayan insan digərlərini tanımaqda çətinliyi çəkəcək. Yəni, ilk olaraq psixologiyada araşdırma metodları arasında önəmli olan metod özü üzərində müşahidədir. Yəni, bir yaxşı psixolog öz üzərində güclü müşahidəsi olmalıdır. Öz hissləri barəsində, öz həyatı barəsində bu insan nəticələr ələ gətirə bilməlidir. Əgər bunu eləsə, bu yaxşı psixolog olacaq. Yaxşı psixolog da yaxşı yazıcı olma qüdrətinə malikdir.